Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Xankəndidə keçirilən aksiyada neçə nəfər iştirak edib? Bugün Azərbaycanın Qarabağ iqtisadi rayonunda yaşayan ermənilər Xankəndi şəhərində miting keçiriblər. Erməni mənbələri izdihamlı miting adı verdikləri aksiyaya 70 min insanın gəldiyi məlumatını yayıblar. Yeni Sabah bildirir ki, fakt yoxlanıb. Bu məlumatın səhihliyini yoxlayıb. Açıq meydanda toplaşan insan kütləsinin sayını hesablamaq üçün map-checking əlavəsinə Xankəndidəki dirçəliş meydanında keçirilən aksiyanın konturlarını əlavə edirik. Əldə edilən foto və videolar əsasında meydanın sağ və sol kənarlarında əhali sıxlığının çox aşağı olduğunu, 220 metr uzunluğu, 7 metr eni olan parçanı və tribunanın qarşısındakı boşluğu nəzərə alıb, hər kim metrə orta hesabla 2 nəfərin düşdüyünü əsas götürərək məlumatları map-checking əlavəsinə daxil edirik. Nəticə 17.581 nəfər göstərir. Yeri gəlmişkən bu faktların hamısı erməni mənbələrindən götürdüyünü bir daha qeyd edirik. Beləliklə, 25 dekabr 2022-ci ildə Azərbaycanın Qarabağ iqtisadi rayonunun Xankəndi şəhərində ermənilərin keçirdikləri mitingdə 70 min deyil, 17.581 nəfər toplaşıb. Erməni mənbələrinin məlumatında rəqəmlər dəfələrlə şişirdilib. Qarabağa Vagner və Sepah dəvət edilir. Laçın yolunda aksiyanın başlanmasından sonra Bakını bombalamaq çağırışı edən Rus ekspertləri Vagnerin Qarabağa göndərilməsi təkliflərini də gündəmə gətirir. Milli Təhlükəsizliyin İctimai Tətbiqi Problemləri Mərkəzinin rəhbəri, istefada olan Polkovnik Aleksandr Jilin, Qarabağdakı separatçı terrorçulara başçılıq etmək istəyən Ruben Vardanyana, eləcə də erməni diasporuna iki tövsiyə verib. Birincisi, Sepahdan dəstək almaq. Vardanyanın timsalında qondarma Arsaq rəhbərliyi Tehrandan hərbi kontingentin gəlməsini istəyə Sepahın real hərbi dəstəyini əldə edə bilər. İkincisi, Vagnerin Qarabağa gətirilməsidir. Zəngin erməni diasporu bir neçə özəl hərbi şirkətə müraciət edə, Arsaq ordusuna dəstəyi təmin edə bilər. Bunun Vagner olması da mümkündür. İstisna deyil ki, ehtiyatda olan polkovnik bununla Rusiya özəl hərbi şirkətlərinin ictimai lobbiçiliyini də aparır və zəngin ermənilər özəl şirkətləri separatçıların müdafiəsinə cəlb etmək təklifini dəyərləndirə, Xankənddə mitinqdə Bakıya müharibə elan edən milyarder Vardanyanın özü də bu işə pul xərcləyə bilər. Bu baxımdan Wagner tipli özəl hərbi şirkətlərin bölgəyə sülh məramlı formasında yaxud mülki geyimdə hərbiçilər göndərə biləcəyi ehtimalı da nəzərə alınmalı, Laçın yolunda daşınan yüklərlə yanaşı keçən şəxslərə də diqqət yetirilməlidir. Vasif Talıbov Azərbaycanda çevriliş yoxsa Naxçıvanda müstəqilliyə hazırlaşırdı. Putin rəisi planı. 1995-ci ildən Naxçıvanı idarə edən Vasif Talıbov rus təfəkkürlüdür. Talıbov Naxçıvanın Zəngəzur dəhlizi vasitəsilə Azərbaycana birləşməsini istəmirdi. Putin də Talıbovun vəzifədən çıxarılmasına qarşı idi, yoxsa öz adamını onunla görüşə yollamazdı. Konkret AS xəbər verir ki, bu fikirlər bəzi türk analitiklərinə aiddir və onlar düşünür ki, Qarabağ azad olunan kimi Naxçıvan da qurtulur. Türk ekspertlərin şərhinin qısa forması belədir. Zəngəzur koridorunun önündə bir əngəl qalmadı. Adriatikdən Çin səddinə kimi bütün türk dünyası birləşəcək. Türk ekspertlərin araşdırmalarına görə Vasif Talıbov və bəzi vəzifəlilər Azərbaycanda çevriliş hazırlamaq niyyətində olub. Hakimiyyət dəyişikliyi baş tutmayacağı təqdirdə Naxçıvan müstəqil dövlət elan olunacaq. İran İslam Respublikası isə Naxçıvanın müstəqilliyini ilk tanıyacaqdır. Məqsəd Azərbaycanı parçalamaqla yanaşı, Zəngəzur dəhlizinin açılmasına maniyyədir. Ermənistandan haiklar avtomobillərlə Laçın dəhlizinə toplaşır raparak. Moderator az xəbər verir ki, bu barədə Hraparak nəşri məlumat yayıb. Biz görürsə gedirik ki, Qarabağa gedə bilməyən uşaqlarla görüşək, onları şadlandıraq, onlara hədiyələr verək, sonra nəzarət buraxılış məntəqəsinə keçək, erməni polisi və Rusiya sülh məramlıları ilə danışıqlar aparmağa çalışacağıq, deyə layihənin təşəbbüskarları Samvel Movsisyan jurnalistlərə söyləyib. Xatırladaq ki, Azərbaycanın Qarabağ iqtisadi rayonunda faydalı yataqların qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolunda keçirilən etiraz aksiyası 15 gündür davam edir. Xankəndində bir qrup erməni iki dəfə sülh məramlıların Şuşa yaxınlığındakı postuna doğru yürüş edib və yolun açılmasını tələb ediblər. Dünən dekabrın 25-də isə Xankəndində Putinin milyarder desantı, Hayk milyarderi Ruben Vardanyanın başçılığı ilə güya Azərbaycanın Laçın yolunu bağlamasına qarşı etiraz mitingi keçirilib. Talih Yusifov Azərbaycana ekstradisiya edilib DTX. Dövlət Təhlükəsizliyi Xidmətində İran Xüsusi Xidmət Orqanlarının nəzarəti altında
Azərbaycan Respublikası vətəndaşlarının seçilərək qanunsuz silahlı birləşmə yaradılması, onlara ölkə hüdudlarından kənarda radikal ekstremist dini ideyaların aşılanması yolu ilə xüsusi hərbi təlimlərin keçirilməsi, şəxsiyyətləri gizlədilərək başqa adlarla müxtəlif dövlətlərin ərazilərində terror təxribat əməllərinin törədilməsinə cəlb olunmaları faktlarına görə başlanılmış cinayət işi üzrə istintaq əməliyyat tədbirləri aparılır. Telegraf.com DTX-nın saytına istinadən xəbər verir ki, İbtidai istintaq zamanı 1967-ci il təvəllüdlü Azərbaycan Respublikasının vətəndaşı Yusifov Talih Rəşidoğlunun şəxsi nüfuz və əlaqə imkanlarından istifadə edərək vətəndaşlarımızın İran İslam Respublikasının ərazisində yaradılan Hüseyniyyun adlı qanunsuz silahlı birləşməyə cəlb edilməsini, üçüncü ölkə ərazisindən təşkilini həyata keçirməsi, bu istiqamətdə görülən işlərin gizliliyini və maliyyələşdirilməsini təmin etməsi, təqi ləqəbi altında qanunsuz silahlı birləşmənin fəaliyyətində iştirakına əsaslı şübhələr müəyyən edilib. Həmçinin müəyyənləşdirilib ki, Talih Yusifov 2016-cı ilin əvvəllərində İran ərazisinə keçib Səfərov, Yunis Rafiq oğlu, Əsədov Rövşən Elçin oğlu və digərləri ilə birlikdə gizli yaratdıqları qanunsuz silahlı birləşmənin tərkibində müxtəlif silahlarla hərbi təlimlərdə iştirak edib. Həmin şəxslərlə birgə Suriya ərazisində xarici mütəxəssislər tərəfindən xüsusi təyinatlı texnikaların tətbiqi ilə müşahidə olunan hərbi xarakterli əməliyyat tədbirlərinin planlaşdırılması, kəşfiyyat işlərinin aparılması ilə bağlı xüsusi təlimlər keçib. Talih Yusifov Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1, 279.1-ci maddələri ilə təqsirləndirilən şəxs qismində məsuliyyətə cəlb olunub. Barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilərək beynəlxalq axtarış elan edilib. İstintaqla Talih Yusifovun xarici ölkə ərazisinə keçdikdən sonra gizləndiyi yer müəyyən olunub və o beynəlxalq axtarışa dair qarşılıqlı hüquqi yardım proseduru çərçivəsində saxlanılaraq Azərbaycana ekstradisiya edilib. Hazırda cinayət işi üzrə araşdırmalar davam edir. Rusiya sülh məramları şənbə günündən başlayaraq Şuşanın girişindəki nəzarət buraxılış məntəqəsini bağlamağa başlayıblar. Əvvəlcə iki böyük çadır, bazar günü səhər isə iki metal konteyneri söküldü. Beləliklə, sülh məramlılar keçid məntəqəsinin onlara aid hissəsi ləğv etdilər və orada yolun özündə yalnız bir neçə beton plitə qaldı. Eyni zamanda Azərbaycan tərəfindəki keçid məntəqəsi böyüyüb və təkcə 14-cü gündür yolda dayanan iki aktivlərin çadırları hesabına yox. Bir gün əvvəl isə 200-ə qədər erməni Xankəndidən sülh məramlıların aşağı keçid məntəqəsinə yürüş edərək onlara azərbaycanlıların yoldan çıxarılması tələbi ilə bəyanat veriblər. Erməni mətbuatının məlumatına görə, şənbə günü sülh məramlıların komandanlığı separatçı liderlərə dekabrın 26-sında Laçın yolunun açılacağını bildirib. Həmin gün Vladimir Putin İlham Əliyevlə zəng edib və rəsmi məlumata görə onlar sərhəddə təhlükəsizlik məsələlərini müzakirə ediblər. Bütün bu hadisələri müqayisə etsək, güman etmək olar ki, sülh məramlıların nəzarət buraxılış məntəqəsi ləğv olunur. Azərbaycan keçid məntəqəsi isə yerində qalır. Şuşanın aşağı hissəsindəki keçid məntəqəsinə gəlincə görünür sülh məramlılar hələlik orada qalırlar. Putinlə Əliyev arasında sərhəddə təhlükəsizliyin müzakirəsi o demək ola bilər ki, sülh məramlıların komandiri General Valkov 2 həftə əvvəl dediyi mini gömrük ayın 26-sında işə başlayacaq. Əgər yuxarıda sadalananların hamısı baş verərsə, bu deməkdir ki, Qarabağa giriş-çıxış rejimi Rusiya tərəfi ilə razılaşdırılaraq Azərbaycanın nəzarətinə keçir.